Salam Bakı FM Radyonun daimi izləyiciləri, sizləri xoş gördük. Bugün bizim iki az yaşlı qonağımız var. Salam uşaqlar, necəsiniz? Salam. Nə var, nə yox, nə edirsiniz? Zəhmət olmasa adlarınızı bizim tamaşaçılara bildirərdiniz, sizləri tanıyardılar, kimlərsiniz, nə ilə məşğulsunuz. Buyurun. Ərkuliyeva Nərmin Rəşad qızı. Və siz? Ərkuliyeva Nihat Rəşad oldu. Laf gözəl. Nərmin, sənə bir sualım var idi. Atanı çox istəyirsən, ananı. Amma düzündə. Atanı. Atanı. Ananı sevmirsən? Sevirəm. Sevmirsən. Bəs Nihat sən? Ananı. Ananı. Hə, qızlarda bu olmalı. Dərslərinizi necə oxuyursunuz? Yaxşı. Yaxşı. Neçə alırsan? 5. Düzündürsən? Bəli. Nihat, bəs sən? Amma düzündə. 5 biraz. 4 da alırsan. Nihat, Nərmin düz deyil bu? Bəli. 2 zad alıb eləmi? Alır. Alır? 3 də alır. 3 də alır. Bədiysən 5 alır. Hə, piçka. Hə, olur. Nərmin, sənə bir sual verim, amma düzündə. Nənəni çox istəyirsən, babanı? Nənəmdən babamı. Nənəmdən, ikisini də çox istəyirsən. Nihat, bəs sən də? Nənəmdən babanı. Laf gözəl. Xoşladığınız yemək hansıdır? Gündə pişirsələr yeyərsiniz. Hansı yeməkdir? Aş. Aş. Nihat, bəs sən? Aş. Aş çox sevirsiniz. Dadın əni də sizin evdə hər gün aş pişir də, onu da sizə görə, hə? Bəli. Hə, lan gözəl. Bəs sizə bir dəsiniz, baxçada dəcəl olmuşsun? Xeyr, mən baxçaya gitməm. Gedməmsən, nə açsan? Mən biraz. Biraz dədir. Biraz olmuşsanca demək baxçanı uçurdumsan, elə çıxır hər gün, elə. Uşaq verilişlərinə bəsin necə, baxırsınız? Uşaq verilişləri var ki, baxaq. Ay, maşallah, ay. Uşaq verilişləri olmur ki, siz? Xeyr. Ata sizi gəzməyə aparır? Bəli. Hara aparır? Bilvara aparır, yeni ildə şaxta babaları yanına. Şaxta babaları yeni ildə aparır yanına. Nihat, bəs səni hara aparır ata? Mən cənnət balka aparır, gəmiyə minir, gəzməyə aparır məni, dənizə aparır. Bəs böyüyəndə nə olmaq istərdin? Mən polis, əsgər, sonra da polis. Əsgər olub neynəmək istəyirsən? Dünya qorumaq istəyirəm, Azərbaycanda. Azərbaycan uşaqları qorumaq istəyirsən. Lap gözəl. Demək, bunu da sizə deyim ki, bir dənə vətənpərvər əsərimiz burada yetişir. Afərin Nihat sənə, lap gözəl. Ən sevdiyiniz multik hansıdır bəs? Pepe. Pepe, bəs səndə? Pinkinglər. Demək, bir dəqiqə ən belə deyək, sevilən multiklərdən biri də Tommy Jerry-dir. Onu izləmişsiniz? Bəli. Nihat, sənə bir sual da verim. Nərmin elə sənə dair. Evdə boş vaxtlarınızı necə keçirdirsiniz? Mən bu güllərlə boş vaxtlarımı keçirdirəm. Gül cəldirsən? Bəli. Bunlar sənin əl işlərindir demək? Bəli. Lax gözəl. Hörmətli tamaşaçılar, Nərmin balaca balamız az yaşlı olmağına baxmayaraq belə əl işləri də var ki, bunlar da sən görmüşsən bunda. Afərin, afərin. Nihat, bəs sən nə edirsən onu da? Mən planşetimi anlamıram. Planşetimi anlamıram. Amma belə deyə də, uşaqlarda belə deyə, psixologiyasına yerindirilir ki, indi uşaq ucu telefonlara çox adiyyatı olma, valideynlərə buradan üzvü tutub demək istəyirəm ki, az yaşlı uşaqları belə deyə, telefondan, internetdən nə qədər uzaq tutsuz, onların belə deyə, gələcəkdə daha da belə xeyir verən evlat kimi böyüdürəcək. Çünki belə deyə, uşaqlarda telefona meyillilik onların psixologiyasına və onların təhsilinə çox böyük təsir göstərir. Belə, Nihat, burdan atana, anana nə demək istərdin efir vasitəsilə? Nə deyərdin, salam göndərərdin, atan bu dəqiqə səni izləyir burdan. Atana nə demək istərdin? Salam atan, necə sən yaxşısan? Kameramıza baxıb dinə. Salam atan, necə sən yaxşısan? Nihat, bəs sən nə deyərdin atana, anana? Lap gözəl. Və sizə son sualımı verin. Öz yaşıdlarınıza nə arz edərdiniz, Nərmin, buyurunca sən? Yaxşı olasınlar, analarının başını oynamasınlar, analar xəstə olanda ona dərman versinlər, sözünə qulaq asınlar, anaların başını oynatmasınlar, böyüyəndə instituta girsinlər. Ay, afərin. Nihat, bəs sən nə arz edərdin? Böyüyəndə dəcəl olmasınlar, əşkərliyə girəndə vətəni qoruşunlar. Ay, afərin. Demək, görürsünüz, Nihat Sərdənlər vətənpərvər ruhda böyüyən bir balamızdır və sonra nə arz edərdi? O zaman anana xəstələndə səs salmasın, anası qoy, biraz yaşlısın. Nərmiş, az yaşlı olmaqla baxmayaraq sənə bir sual da verim. Evdə ev işlərində anana kömək edirsən? Bəli. Nə edirsən, misalcan? Qabiyyum. Əstirirəm, pəncərələr sevirəm. Aferin, az yaşlı, düz deyirsən. Bəli.
Düz deyil, nə xan? Bən. Laq gözəl. Və hörmətli tamaşaçılar, sağollaşmaq vaxtı gəldi. Sizlərə xoş istirahat ərz edirəm və siz də öz körpə balanlarınızı bizim verilişdə görmək istəsə, bizlərə müraciət edə bilərsiniz. Ekranda telefon nömrələri görünür və onlarla bizlərlə əlaqə saxlayıb, öz balalarınızı bizlərin verilişində çəkilməyi istərdinizsə, buyurun bizlərə müraciət edin. Sağ olun, salamat qalın. Əl eləyək kameramıza, sağ olun.